Salam uşaqlar. İndi təbiət dərsidir və mən Sevda müəlliməyəm. Bugün çox maraqlı mövzu ilə tanış olacaq. Bu mövzu səyyahlar və kəşflərdir. Bildiyiniz kimi, insanlar bir çox qitələri əvvəl tanımırdılar və ona görə də səyyahlar getdiyi yerlərdə olduğu halda bu qitələri açmış, araşdırmış və bizim üçün təqdim etmişdilər. Biz bugünləri bir neçə səyyahın adı ilə tanış olacağıq və eləcə də ümumiyyətlə yer kürəsi haqqında məlumatlar əldə edəcəyik. Arxamızda verilən şəkilə diqqət yetirsəz, burada yer kürəsidir. Yer kürəsi gördüyümüz kimi yumrudur. Top şəklindədir. Bu, yer kürəsinin bu cür olduğunu bugün biz hamımız çox yaxşı bilirik. Amma bu həmişə belə idi. İnsanlar bilirdilər ki, yer kürəsi dairə formasındadır. Xeyr, əvvəllər insanlar bu haqda məlumatları yox idi. Onlar öz təsəvvürlərində yer kürəsini müxtəlif cür təsəvvür edirdilər və bir neçə başqa-başqa dünyada yaşayan insanların təsəvvürünü mən istəyirəm sizə göstərəm. Gördüyünüz kimi verilən şəkillərdə biz insanların yeri nə cür təsəvvür etdiklərini görürük. Məsəl üçün, birinci şəkilə diqqət yetirsək, hindlilər uşaqlar elə bilirdilər ki, yer fillərin belindədir. Fillər isə nahəng tısbağanın belində dururlar və bu tısbağa bütün il ömrü boyu suda üzür. Hindlilərin fikrincə yer bu cür idi. Məsəl üçün, Yunanlılar fikirləşirdilər ki, yer Allah Olimp dağında oturubdur və yerin ətrafı özü dağdır, ətrafı isə sudur. Babillilər fikirləşirdilər ki, onlar da belə fikirləşirdilər ki, yer dağdır və bu dağın hansısa bir ətəklərində onların dövləti Babilin yerləşir və yerin üzü isə özü özünə hamardır. Misirlilər ümumiyyətlə başqa cür fikirləşirdilər. Misirlərin fikrincə yerin özü Allah idi. Yerdə uzanan Allah onun üstündə yaşayırdı insanlar və bitkilər bitirdi. Göyün üzünü isə qadın Allah tuturdu və bu qadın Allahın libası dəyərli daş qaşla bəzənmişdi. Bu isə ulduzlar idi. Əslində, onlar fikirləşirdilər ki, qadın Allahın belində gəmilər üzürdü və bu gəmilər günəşin şəfəq saçmasını izləyirdilər və biz səhərdən axşama qədər onu qoruyurdular. İnsanlar bu cür təsəvvür edirdilər yer kürəsini. Onlar təsəvvürü illər keçdikcə müşahidələr nəticəsində insanların fikri dəyişməyə başladı. Birinci növbədə insanlar göyü müşahidə edirdilər. Göyü müşahidə etdikləri zaman gördüyünüz kimi birinci onlar göydə olan ayı görürdülər. Ayın tutulması zamanı ay tutulduqda yer kürəsinin kölgəsi ayın üstünə düşdüyü zaman uşaqlar, onlar bu yer kürəsinin dairə formasını müşahidə etdilər və belə qərara gəldilər ki, yer əslində hamar deyil, o dairə formasındadır. Bundan əlavə, ayın tutulmasından başqa, bu insanlar gəmilər düzəltdik, inşa etdikdən sonra belə bir müşahidə etdikləri fikir gəmi ilə əlaqədar idi. Gəmi sahilə yaxınlaşanda və yaxud uzağı gedəndə onlar birinci növbədə yaxınlaşdığı zaman gəminin dirəsini görürdülər. Sonra yelkənlərini, sonra korpusunu. Bununla da onlar fikirləşirdilər ki,
ola bilməz yer düz olsun. Deməli, yer dairə formasında. Bu müşahidələr onları belə fikirləşdirirdi. Bundan əlavə, 500 il bundan əvvəl, 1519-cu ildə bu insan Marco Polo adlı bir səyahətçi qərbdən çıxıb, şərqdən 3 ildən sonra qayıdır. O da yerin dairə formasında olduğunu təsdiqləyir. Gəlin, belə bir suala cavab verək. Əgər insanlar səyahət edirdilərsə, o zaman heç bir cihazlar yox idi. Bunlar yolu necə tapırdılar? Nə tər gəlib çatırdılar geri öz evlərinə, dənizə çıxdıqları zaman? Birinci növbədə uşaqlar, insanlar lap-lap qədimlərdə piyada gəzirdilər. Sonra onlar balaca qayıqlar fikirləşdilər. Bu qayıqların adı kanoya idilər. Onlar çox yaxın məsafələrə bir yerdən o biri yerə üzürdülər. Sonra böyük gəmilər inşa etdikdən sonra bu insanlar yavaş-yavaş açıq dənizə, okeanlara çıxmağa başladılar. Bəs nə ilə onlar geri yolu tapırdılar? İnsanlar ulduzlarla yeri geri tapırdılar. Gəlin, indi mən sizə belə bir şəkil göstərim. Gördüyünüz kimi, burada verilən şəkildə verilibdir qütb ulduzu. Qütb ulduzu dedikdə biz qədim insanlar çox yaxşı öyrənmişdilər müşahidələr nəticəsində ki, qütb ulduzu həmişə şimalı göstərir və bunu bilən insanlar yeri, yolu qütb ulduzunun köməyi ilə tapırdılar. Amma ulduz təkcə axşam olur, elə ona görə də səhər, gündüz onlar günəşi müşahidə edirdilər və günəşin hardan çıxıb, harda batdığını bilmirdilər. Buna görə də bu insanlar, bu ulduzların, günəşin, göy cisimlərinin köməyi ilə yola çıxırdılar və geri öz evlərinə qayıdırdılar. Avropalılar günəşlə, qütb ulduzu ilə yolu tapdıqları halda Çinlilər artıq kompas icra etmişdilər. Kompası kəşf etmişdilər və bu kompasın köməyi ilə onlar istiqaməti bilirdilər. Kompasda olan, ortasında olan əqrəb maqnetin köməyi ilə həmişə şimalı göstərirdi. Bu da insanların yolunu düz gedib geri qayıtmağını asanlaşdırmışdı. Gəlin görək, kim idilər birinci səyahətçilər? 1000 il ərzində demək olar ki, Finikiyalılar adlı dövlət var idi. Finikiyalılar həm dənizdə, həm sahildə onlar bu insanlar gəmilərlə səyahətə çıxırdılar və ticarətlə məşğul idilər. Onlar çox bacarıqlı balıqçı, dənizçi və səyahətçi idilər. Bir çox yerləri kəşf etmişdilər. Eləcə də Asiyanın və Avropanın adlarını vermişdilər. Bu insanlar çox böyük kəşflərə nail olmuşdular. Finikiyalılardan başqa insanlar da kəşflərlə adlısan qazanmışdılar. Məsəl üçün belə insanlara biz gətirə bilərik vikingləri. Kim idilər bu vikinglər? Vikinglər yaşayırdılar şimalda, şimali Avropada və burada onların uzun müddət qış olduğu üçün və torpaqları məhsulsuz olduğu üçün onlar yeni dövlətlər axtarmağa məcbur idilər. Yeni ərazilər axtarmağa və onlar özlərinin gəmiləri ilə bu səyahətlərə çıxırdılar. Vikinglər həm ticarətlə, həm səyahətlə, həm balıqçılıqla, eləcə də quldurluqla məşğul olurdular. Onlar
ən uzaq səfərlərə çıxırdılar və bu səfərlər üçün onların müxtəlif qayıqları var idi. Yeni qayıqlar inşa etmişdilər. Bu qayıqları indi siz öz ekranlarınızda görürsünüz. Mən sizə istəyirəm, belə bir qayıqların birini təqdim edeyim. Bu qayığa onlar Knor adlandırırdılar. Knor qayığı ilə onlar yığdıqları gəmiləri doldururdular məhsulla. Yəni, ərzaq daşımaq üçün bu qayıqlardan istifadə edirdilər. Amma döyüşdən ötər, onlar çox böyük döyüşçülər, biz dedik, onlar quldur olubdular və başqa-başqa əraziləri onlar əft edirdilər. Ona görə də bu döyüşlərdən ötər onların başqa gəmiləri var idi. Bu gəmilərin adı isə Drakkar idi. Drakkarla onlar döyüşürdülər, mübarizə aparırdılar və başqa-başqa əraziləri işğal edirdilər. Biz sizinlə bu gəmilərin çox möhkəm olduqlarını görürük, çünki bunlar, bu gəmilər təlatütlü dənizdə də, çayda da çox böyük sürətlə həm üzürdülər, həm sərbəst üzə bilirdilər. Vikinglər bu gəmilərdən çox yaxşı istifadə edirdilər. Bundan əlavə uşaqlar vardılar, eləsi səyahətçilər, hansılar ki, çoxlu yenilik gətiribdilər coğrafiyamıza və siz mütləq böyüyəndə, yuxarı siniflərdə bu səyahətçilərlə tanış olacaqsınız. Məsəl üçün, Marco Polo adlı, Kristofor Kolumb adlı. Kristofor Kolumb əslində Hindistanı açmaq istəyirdi, amma Amerikaya səfərini uzadıbdı və Amerikanın bir hissəsini açmışdı. Düzdür, Amerikanı açan insanın Amerika adlı bir Amerika Vespucci adlı İtaliyalı idi bu insan. O, Kolumbdan da əvvəl Amerikaya səyahət etmişdi. Nə üçün səyahət edirdi? Çünki orada ticarətlə məşğul idilər. Ticarətçilər ən böyük kəşflər gətiribdilər coğrafiyamıza. Onlar bu yerləri yeni ərazilər tapmaq üçün, yeni qida ilə dolu ərazi tapmaq üçün səfərə çıxırdılar və bu səfərdən heç vaxt əli boş qayıtmırdılar. Bundan əlavə var idi Vasco da Gama adlı Portuqaliyalı səyahətçi. O da yuxarıda dediyimiz kimi çox böyük nailiyyətlərə nail olmuşdu və coğrafi yeni qitələri açmaqda bizə bu gün də onun adını daşıyır bir neçə ada. Eləcə də biz dedik ki, bütün səyahətçilərin hamısı demək olar ki, çoxu əlbəttə ki, ticarətlə məşğul idilər. Və bu ticarətlə məşğul olan səyahətçilər, məsəl üçün Marco Polo Çini açmışdı, 20 ildən artıq o Çində qalmışdı və burada olan ərazini yaxşı öyrənmişdi. Eləcə də Gürcüstana səfər etmişdi, o bizim torpağımıza əyaq basmışdı və bizim burada yaşayan insanları, güclü, qalalarla dolu şəhərləri yazmışdı öz yazısında və biz bugünləri bu insanların adını tanıdıq, bu insanlarla tanış olduq. Əminəm ki, siz bugün çox məlumat əldə etdiniz. Mən istərdim ki, siz bu dərsləri diqqətlə oxuyasınız, diqqətlə izləyəsiniz. Çünki nə qədər çox məlumatınız olsa sizin həm təbiət haqqında, həm coğrafiya haqqında o qədər irəli gedəcəksiniz. İndi isə mən sizlə salamatlaşmaq istəyirəm. Gələn görüşlərə dək evdə mütləq qalın, dərslərinizi izləyin.